Çerkizovski bazarının keçmiş direktoru, iş adamı Telman İsmailov barəsində 2 ay müddətinə həbs qərarı verilib. Bu barədə iş adamının vəkili Marina Rusakova məlumat verib. O, qeyd edib ki, qərardan artıq apellyasiya şikayəti verilib. Telman İsmailov siyasi sığınacaq üçün müraciəti yoxlanılan zaman saxlanılıb. Bu da şikayət üçün əsaslardan biridir. Həbs olunmasına baxmayaraq, Montenegro İsmailovun apellyasiya şikayəti ilə bağlı hələ bir qərar verməyib. Ona siyasi sığınacaq verilməsi məsələsi ölkə hakimiyyəti tərəfindən baxılmaqdadır, deyə vəkil qeyd edib. Xatırladaq ki, Rusiyanın varlı iş adamları siyahısında olan Telman İsmailov ötən gün Montenegroda saxlanılıb. O, iki sahibkarın qətlini təşkil etməkdə ittiham olunur.